Hər vaxtınız xeyir. Sizin müraciətlərinizə əsaslanan problem verilişi yenidən efirdədir. Müraciət ünvanımızı bilsəniz də bir daha xatırlatmağa dəyər. Bakı şəhəri Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 2-21. Şərtlərimiz də dəyişməyib. Göndərdiyiniz məktubda ətraflı izahını verdiyiniz problemlə yanaşı, şəxsi məlumatlarınız, ad soyadınız, şəxsiyyət vəsiqənizin nömrəsi və telefon nömrəniz göstərilməlidir. Qaynar xəttimiz də xidmətinizdədir. Bu nömrəyə yalnız WhatsApp vasitəsilə işıqlandırılmasını istədiyiniz problemləri ətraflı şəkildə izah edərək göndərə bilərsiniz. Müraciətiniz həm mətn, həm də video görüntü formasında ola bilər. Ağdam rayonunun Alıbəyli kəndinin sakini Əsmər Əsədova məşğulluq məsələsi ilə bağlı verilişimizə müraciət edib. Onun problemini əməkdaşlarımız araşdırıb. Ağdam rayonunun Alıbəyli kənd sakini Əsmər Əsədova ailə vəziyyətinin çətin olduğunu deyir. 3 az yaşlı körpənin böyüdüyü 5 nəfərli ailənin başçısı Xəyyam Əsədov fəhlə işləyir və aldığı məvaciblə ailəsini dolandıra bilmir. Son günlər işi olmadığından isə ailənin dolanışığı lap çətinləşib. Yaşayış vəziyyətləri çətin olduğundan ailə Ağdam rayon məşğulluq mərkəzinə xırda buynuzlu heyvandarlıq sahəsi üzrə özünə məşğulluq proqramı üçün qeydiyyatdan keçib. Amma müraciətlərindən 3 il keçməsinə baxmayaraq ailəyə malqara hələ də verilməyib. Xəyyam Əsədov deyir ki, heyvanları saxlamaq üçün onlar həyətdə tövlə də tikiblər və istəklərinin həyata keçəcəyi günü səbirsizliklə gözləyirlər. Son vaxtda fəaliyyətli iş yoxdur. Neçə dəfələrlə 3 ildir mərcəyə məşğulluğa adımızı yazmışıq. Yoldaşımla gedirik. Deyirik ki, belə köməkdar eləyin də bizə malqara verin. Cəmaat kimi saxladı kimi biz də saxlayaq. Biz sütün qatığını balamıza yedizirək. Deyir ki, növbəniz gəlir. Çatacaq, onlar gələcək. 3 ildir ki, məşğulluq idarəsinə malqaradan ötürü müraciət eləmişik. 3 ildir dəfələrlə getsək müraciətimizə baxmayıblar. Xahiş edirəm müvafiq qurumlardan bizə köməkdarlıq eləsin. Mən bu 3 dənə uşağımı saxlayım. Çox çətin vəziyyətdə yaşayıram. Xahiş edirəm bizə köməkdarlıq olsun. Ailə vəziyyətim çox çətindir. Yoldaşım fəhlədir. Fəhləlikdən qazandığım uşaqlarımın qarnını doyura bilmirəm. Çox çətinlik çəkirəm. Uşağım məndən bir şey istəyəndə mən onu etmək istəyirəm, edə bilmirəm. Çünki onun mənim vəziyyətim imkan vermir. Ailənin şikayəti ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində yaradılan Dövlət Məşğulluq Agentliyi ilə əlaqə saxladıq. Ağdam rayon, Alıbəyli kənd sakini Əsədov Əsmər Hilal qızının müraciəti ilə bağlı bildiririk ki, vətəndaşın həyat yoldaşı Əsədov Xəyyam Yaqub oğlu məşğulluq mərkəzi tərəfindən məşğulluq alt sistemində qeydiyyata alınıb. Vətəndaşın əsas tələbi sizin də qeyd elədiyiniz kimi özünü məşğulluq proqramından yararlanmaqdır. Bu proqram çərçivəsində iri buynuzlu heyvandarlıq zərfi üzrə vətəndaş müraciət elədiyini bildirib. Vətəndaşa etdiyi müraciətlərində bu proqrama cəlb edilməyin növbəlliyi gözlənilməklə həyata keçirildiyi barədə məlumat verilib. Mən qeyd edeyim ki, özünü məşğulluq proqramının icrası zamanı üstün hüquqa malik olan şəxslər var ki, bura sosial müdafiəyə xüsusi ehtiyacı olan və işə düzəlməkdə çətinliyi çəkən şəxslər, əlilliyi olan şəxslər, şəhid ailəsi üzvləri, sağlamlıq imkanları məhdud 18 yaşa qədər uşaqları tərbiyə edən valideynlər, pensiya yaşına 2 ildən az qalmış şəxslər, keçmiş məcburi köçkünlər, onlar üstün hüquqa malikdirlər, amma digər vətəndaşların müraciətləri növbəlliyi qaydasında həyata keçirilir. Yəni ki, onların növbəlliyi qaydasında özünü məşğulluqlarının təşkili üçün şəraitlərinə baxış keçirilir, daha sonra təlimlərə cəlb olunurlar və son mərhələdə yenə növbəlliyi qaydası ilə təqdim elədikləri biznes planlara uyğun seçdikləri sahələr üzrə aktivlərlə təmin olunurlar. Bu vətəndaş da müraciət edən Əsədov Xəyyam Yaqub oğlu da həssas kateqoriyaya daxil deyil və növbəlli qaydasında vətəndaşlar təlimlərdə iştirak eləyəcəyi və daha sonra aktivlərlə təmin olunacağı barədə məlumat verilib. Odur ki, dəyərli Əsədovlar ailəsi, səbir və təmkinlə öz növbənizi gözləyin. Tovuzdan olan tamaşaçımız Təranə Binnətova isə müraciətini qaynar xəttimiz olan 055-510-0202 nömrəsinə WhatsApp vasitəsilə göndərib. Əvvəlcə onun şikayətini təqdim edirik, daha sonra isə elə buradan probleminin həllindən danışacağıq. Tovuz rayonunun Alaköl kəndindən olan şikayətçi Təranə Nəriman qızı Binnətovanın şikayətini təqdim edirik. İkinci qrup əlilim. 15 il bundan qabaq pensiyaya çıxmışam. Bu 15 ildə bütün sənədlərim həmişə düzgün olub. Bakıdan, hər yerdən sənədlərim gəlib, düzgün alınıb. Pensiya alırdım, ikinci qrup əlil. İndi mən bu il pensiyayı fevralın 4-də gedib, fevralın 3-də gedib kəmsədən keçmişəm Bakıdan. Sənədlərimi vermişəm rayon, Tovuz rayonuna.
sənədlərimi göndərmişik ki, Bakıya kompüterlə. İndi bizim sənədlərimiz tam yüklənib gəlmir. Eləcə yazır ki, araşdırılır. Mən bu araşdırmam nə qədər çəkəcək? Mən onunla maraqlanmaq istəyirəm. Bu araşdırma araşdırılıb qutarmadım. Mən 3 aydı pensiya almıram. Bu 3 ayda mən nə ilə dolanım? O pensiya umutluydum. 250 manat az pul deyik. O pensiyayla dolanırdım. Qazımın, işığımın pulunu verirdim. Beləliklə, Təranə xanıma xoş xəbərimiz var. Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyindən verilən məlumata görə ona ikinci qrup əlillik təyin olunub. Ağcabədinin Hindaq qəsəbəsindən olan tamaşaçımızın da əlillik pensiyası ilə bağlı problemi var. Elə həmin tamaşaçının problemi də yerindəcə həll olunub. Ağcabədə rayonunun Hindaq qəsəbəsinin sakini Yaşa Əliyev qızının əlillik pensiyasının dayandırılmasından şikayətçidir. Onun qızı 1989-cu il təvəllüdlü Əfsanə Əliyeva anadan gəlmə ruhi xəstədir. 2014-cü ildən əlillik statusu alan Əfsanənin ömürlük pensiya almaq hüququ var. Bütün kağızlar, sənədlər də hər şey var. O vaxt bunu komissiya yaparanda bunu ömürlük yazdılar ki, hə, müddətsizdir, get bir də bunu komissiya gətirmə. İndi mən 2 aydır ki, uşağımın pensiyasını ala bilmirəm. Dövlətin ayırdığı 130 manat məbləği mən ala bilmirəm ki, heç olmasa bunun dava dəyərmanına. Əyinin başını özüm işləyib alaram, eybi yoxdur. Heç olmasa dava dəyərmanı bunun ödəsində. Əfsanənin anası Ayda xanım hazırki vəziyyətin onlar üçün çətin olduğunu deyir. Problemin tezliklə həll olunmasını istəyir. Uşağım xəstə olduğuna görə onu tək qovub heç ara gedə bilmirəm, xəstədir. Onun üçün bir yerə heç bir yana aparanda özümlə aparıram, yəsiz qoya bilmirəm. Onun pensiyası kəsilib, xahiş edirəm, ona köməkli eləyəsiniz. Davasına, dərmanına, həkimlər dava dərman yazır, onun imkanım yoxdur, gəlir. Bana deyirlər ki, dekabr ayı bu adam kəmsədən keçməlidir. Yaxşı, dekabr ayı kəmsədən keçməlidirsə, nəyə görə yanvar, fevral ayı mənim övladıma pensiya veriblər? Nəyə görə? Niyə 2014-dən bəri bunu heç bir dəfə olsun kəmsiyə salmayıblar? Niyə mənə arayış verməyiblər? Amma mənim əlimdə sənəd var ki, arayış var ki, bu müddətsizdir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin 25 nömrəli zona Tibbi Sosial Ekspert Komissiyasının sədri Rizvan Əliyev məsələyə aydınlıq gətirib. Xəstə Əliyev Əfsanə Yaşaqızı. Bu demək, o vaxt elektron sistemə daxil olarkən müddətsiz əlilliyi müddətindən daxil olubdur. Xəstə bizə məlumat verdikdən sonra xəstənin sənədləri toplanılıb, bizim mərkəzə göndərilibdir. Ayın 10-da. Bu mərkəzdə bu baxımınıza əgər hər hansı bir nöqsan aşkar olunmayacağı təqdirdə xəstənin müddətsiz əlilliyi bərpa olunacaq və dayandığı gündən ödəniləcəkdir. Pensiyası veriləcək. Sujeti hazırladığımız müddətdə Əfsanə Əliyevanın probleminin artıq həll olunduğunu öyrəndik. Bugün Vətən Müharibəsi şəhidi Cavid Bayramovun xatirəsinə şəhid bulağı açılıb. Əməkdaşımız İlkin Abbas həmin mərasimində iştirak edib. 44 günlük Vətən Müharibəsi zamanı tarixi qələbənin əldə edilməsində misilsiz fədakarlıq göstərən şəhid Cavid Bayramovun xatirəsi əbədiləşdirilib. Belə ki, paytaxtımızın Mircəlal küçəsində şəhidimizin adını daşıyan İhsan bulağının açılışı olub. Mərasimdə şəhidin qəhrəmanlığından söz açılıb və onun xatirəsinin heç vaxt unudulmayacağı vurğulanıb. Açılışda şəhidin ailə üzvləri, yaxın dostları, qohumları iştirak edib. Bu günləri bu İhsan bulağının açılışıdır. Bütün şəhid ailələrinə səbir diləyirəm, qazilərimizə can sağlığı arzulayıram. Bizim Cavid balamızın elə bir ki, xatirəsini əbədiləşdirmək üçün bu bulaq açıldı bu günləri. Arxayınam ki, mənim balam ucalardadır, uca bir nöqtədədir, şəhidi uca zirvədir. Hər adama qismət olmur. Saf ürəkli, gözəl, sözün həqiqi mənasında gözəl bir insan idi. Yəni o, həqiqətən vətən həsrəti ürəyində olan insan, ruhcan, döyüşkən bir uşaq idi. Həqiqətən, müharibə dövrü başlayanda, səfərbərlik elan olanda özü könüllü qoşuldu bu xidmətə, getmək istədi. Çağrılan iş sıradan geri qalmadı, ilkin təlimlə zamanı qoşuldu. Və bu tikilən şəhid bulağımız ən azından ürəyimizə bir təsəlli oldu. Düzdür, aramızda olmamağına çox pis oluruq, duyğulanlarımız olur, amma bir tərəfdən şərəfli ölümə, gözəl ölümə qovuşduğu üçün qəlbimizə təsəlli var. Bulağın istifadəyə verilməsində əsas məqsəd şəhidimizin xatirəsini uca tutmaqla yanaşı yetişməkdə olan gənc nəsildə vətənpərvərlik hisslərini yüksəltməkdir. Çıxmışıq bura qardaşım qalasından Ehsan bulağına. Ehsan da
insanlar için. Əbədi xatirə yaşadı bizdə. Uşaqlıq xatirəsi düzü. Çoxdur. Ancaq bu xatirə əbədi qaldı bizə. Əmisin balası bu saat elə zirvədədir ki, heç bir insana qismət olmayan bir zirvədir. Qeyd edək ki, Cavid Bayramov Füzuli Cəbrayıl uğrunda gedən döyüşlərdə fəal iştirak edib. 23 yaşlı şəhidimiz Cavid Bayramov Füzuli şəhərinin azad edilməsi uğrunda gedən döyüşlərdə qəhrəmancasına vuruşaraq şəhidlik zirvəsinə ucalıb. Şəhid Cavid Bayramov vətən uğrunda və Cəbrayılın azad edilməsi uğrunda medalları ilə də təltif olunub. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza və qaynar xəttimizə göndərə bilərsiniz. Hələlik.